Təsəvvür edək ki, bir dəniz, kilometrlərlə uzanan açıq qumlu sahil və biz onun kənarında saatlarla gəzmək imkanına malikik. Qarşımızı kəsən hansısa bir süni maneə yoxdur. Bu insanlarda çox böyük məmnunluq hissi yaradır. Ancaq kimsə gəlib orada özü üçün daha kiçik olan bir dəyər yaratmaq istəyir. İstəyir özünə məxsus bir dəyər olsun. Deyək ki, həmin ərazini hasarlayır və onun içərisində bir villa tikir. Bununla da daha böyük dəyərə zərbə vurur. Deməli, bugünkü mövzumuz bizim ekosistem dəyərləri haqqındadır. Ekosistemlərin qorunması haqqındadır və onlardan dayanıqlı istifadə problemlərini müzakirə etməkdir. Ekosistem dəyərləri nədir? Bircə şey deyim ki, biz dəyər deyəndə hansısa bir maddi gəliri, maddi vəsaiti nəzərdə tutmuruq. Dəyər özü özlüyündə qorunmalı olan və yaşamaq hüququ olan bir təbiət hadisəsi və yaxud təbiət obyektidir. Ekosistem dəyərləri iki hissəyə bölünür. İstifadə dəyərləri və bir də qeyri-istifadə dəyərləri. İstifadə dəyərlərinə aiddir ekosistem xidmətləri. Biz ekosistemlərdən həmişə nəyisə götürürük. Su götürürük, meşə sərvətlərini götürürük, meşə resurslarından yararlanırıq, nəfəs alırıq. Bunun özü də bir dəyərdir. Yəni bunlara təminat xidmətləri deyilir. Eyni zamanda ekosistemlər bizim həyatımızı tənzimləyirlər. Gecə və gündüz arasında olan deməli ritmiklik, qış və yay arasında olan ritmiklik ekosistemlərdə hökmən təzahür edir və bizim həyatımıza təsir edir. Bugün mən əsasən qeyri-istifadə dəyərlərindən danışmaq istəyirəm. Qeyri-istifadə dəyərləri nədir? Biz birbaşa istifadə etmədiyimiz, ancaq hökmən yararlandığımız dəyərlərdir. Bura nə aiddir? Bura estetik görünüş aid ola bilər. Bura rekreasiya və turizm fəaliyyətləri aid ola bilər. Bura aid ola bilər sadəcə varlıq dəyəri, yəni bir təbii obyekt öz-özlüyündə mövcuddur. Mən o təbii obyektə getmirəm, lakin onun varlığı məndə hansısa bir məmnunluq hissi yaradır. Bu özü bir dəyərdir, bir ekosistem dəyəridir. Ən yaxşı qorunan dəyərlərdən biri məsələn açıq dəniz sahilidir. Açıq dəniz sahili deyəndə biz nəyi nəzərdə tuturuq? Məsələn, təsəvvür edək ki, bir dəniz, kilometrlərlə uzanan açıq qumlu sahil və biz onun kənarında saatlarla gəzmək imkanına malikik. Yəni, qarşımızı kəsən hansısa bir süni maneə yoxdur. Bu insanlarda çox böyük məmnunluq hissi yaradır. Ancaq kimsə gəlib orada özü üçün daha kiçik olan bir dəyər yaratmaq istəyir. İstəyir özünə məxsus bir dəyər olsun. Deyək ki, həmin ərazini hasarlayır və onun içərisində bir villa tikir. Bununla da daha böyük dəyərə zərbə vurur. Yəni, o özü qazandığı dəyər müqabilində daha böyük dəyərlər itirilir. Bir şey də deyim ki, əgər o insan həmin ərazidən bir müddət məmnunluq hissi keçirəcəksə, bir müddət həmin ərazidən faydalanacaqsa, müəyyən bir müddətdən sonra həmin mənzərə onun üçün adi bir yerə çevrilir. Yəni, o baxanda həmin mənzərəyə heç bir məmnunluq hissinə malik olmur. Yəni, təbiət onun üçün artıq adiləşir. Ora onun üçün artıq evdir, təbiət obyekti deyil. Məsələn, biz fikir verək Xəzər dənizi sahillərinə və bunu müqayisə edək xarici ölkələrdə olan deməli dəniz sahilləri ilə. Turizmin inkişaf etdiyi bütün ölkələrdə, məsələn, yaxın Türkiyə ərazisini götürsək, Yunanistan ərazisini götürsək, hətta Amerika Birləşmiş Ştatlarını götürsək, sahil zolaqları tamamilə tikililərdən azad saxlanılır. Bunun səbəbi nədir? Bunun səbəbi məhz həmin dəyərlərin qorunmasıdır. Hesab olunur ki, açıq sahil özü özlüyündə çox böyük dəyərləri ehtiva edir və o bütün insanlara məxsusdur. Bizdə məsələn, Abşeron yarımadasında bu vəziyyət bir qədər fərqlidir. Tutaq ki, Buzovna, Bilgə sahillərinə baxanda biz ancaq zəbt olunmuş əraziləri görürük. Açıq dəniz əraziləri çox azdır. Bu əslində həmin dəyərləri azaltmaqla bərabər Azərbaycanda turizmin inkişafına da çox ağır zərbə vurur. Yəni, bizim ölkəmizə gələn turistlər həmin əraziləri görür və həmin ərazilərdən
deməli bir dəfə görməklə həmin əraziləri tərk eləyirlər, çünki o heç bir məmnunluq hissi yaratmır. Mən sizə bir misal çəkmək istəyirəm. Abşeron yarımadasında yeganə təmiz qalmış yer azdan çoxdan bu Zirə sahilləri idi. Amma bu yaxınlarda mən ora gedəndə çox təəssüf hissi ilə qeyd etməliyəm ki, orada Zirə portunun qurulmasını gördüm. Çox eybəcər bir deməli arxitektura formasına malik olan bir port tikilib, çox hündür hasarlar çəkilib dənizin sahilinə. Yəni o portun orada tikilməsi, o limanın orada tikilməsi hansı zərurətdən irəli gəlirdi, başa düşmək çox çətindir. Eyni zamanda böyük bir ərazinin turizm dəyərlərindən məhrum edilməsinə səbəb oldu. Dənizə görünüşün dəyərini biz nədən bilə bilərik? Məsələn, bir ev təsəvvür edək, həmin evində olan bir eyvan. O dənizə baxır. Başqa bir eyvan isə hansısa bir sənaye müəssisəsinə baxır. Bu zaman həmin evlərin qiymətləri arasında çox kəskin fərq olacaq. Əgər kimsə gəlib sizin eyvanın qarşısını kəsib, orada başqa bir ev tikirsə və sizin dənizə görünüşünüz bağlanırsa, bu həm də sizin deməli sahibi olduğunuz əmlakın dəyərinin maddi mənada itirilməsinə səbəb olur. Məsələn, açıq sahildən danışdıq biz. Açıq sahil bu baxımdan çox böyük dəyərlərə malikdir. Təkcə ona görə yox ki, biz ondan hansısa bir məqsəd üçün maddi xeyirlər götürürük. Həm də ona görə ki, bu estetik dəyər təbiətin bir hissəsi olaraq var olma hüququna malikdir. Ona görə də biz təbiətə toxunanda, təbiətdə nə isə dəyişəndə çox ciddi düşünməliyik ki, bu təbiətdə hansı təsirləri yarada bilər. Mən başqa bir misal çəkə bilərəm. Məsələn, Türkiyədə Uzungöl deyilən bir göl var. Bizim Göygölə çox bənzəyirdi. Amma indi daha bənzəmir. Səbəb nədir? Uzungölün ətrafında tədricən tikililər başladılar. Restoranlar, villalar və yavaş-yavaş Uzungölün ətrafında olan o daha böyük dəyəri məhv elədilər. Yəni Uzungöl indi əvvəlki kimi görünmür. Şəhər və onun ortasında böyük bir su sahəsi görünür. Eyni proses bizim Göygöldə baş verə bilərmi? Əslində Göygölün bəxti ona görə gətirib ki, bu milli parkın bir hissəsidir. Hər cür tikinti orada qadağandır. Amma yenə də diqqətli olmaq lazımdır. Yenə də kimsə tapılacaq ki, orada hansısa bir deməli iaşə obyekti açsın, hansısa bir otel tikmək istəsin və məmnuniyyətlə tikərdilər. Və əgər bu tikililər tədricən davam edərsə, bu zaman Göygöl əvvəlki görünüşünü itirəcək və artıq ora, belə deyək, bizim bu paytaxtda məşhur olan 3 Korona deyilən yerdəki gölə bənzəyəcək. Yəni Yasamal parkının yaxınlığında 3 Korona deyilən bir yer var. Orada vaxtilə göl olubdu, indi ətrafı tamamilə tikilibdir. Ona görə də tikinmə, inkişaf məsələlərində biz çox diqqətli olmalıyıq ki, hansı deməli addımları atmaq olar, hansılarını atmaq olmaz. Çirklənmə müxtəlif ola bilər. Məsələn, təhlükəli tullantılarla çirklənmə var. Bu həm ekosistem sağlamlığına, həm də insan sağlamlığına çox ziyandır. Bakıda 200-dən artıq göl var. Bu göllərin hamısı demək olar ki, ekosistem dəyərləri baxımından çox pis vəziyyətdədirlər. Son 200 ildə Abşeron yarımadasında neft istehsalı zamanı heç bir ətraf mühit standartına əməl edilməyibdir. Göl çirklənib. Müxtəlif tullantılarla çirklənibdir. Ekosistemlər məhv olubdur. Görünüş məhv olubdur. Bəzi göllərə hələ indinin özündə də deməli kanalizasiya suları axmaqdadır. Və bunun qarşısını almaq çox çətindir. Çox bahalıdır bunu eləmək. Məsələn, Xocasən gölü vaxtilə Abşeron yarımadasında ən yaxşı balıq yaşayan bir ekosistem idi. Xocasən gölünün balığı 100 il bundan qabaq sifarişlə tutulurdu. Yəni sabah üçün, müəyyən günlər üçün sifariş verilirdi ki, bizə balıq gətirin. Bugün Xocasən gölündə bir dənə də olsun balıq yoxdur. Yəni bu dəyərlər artıq bizim üçün itirilibdir və onun bərpası çox bahalı bir proses olacaqdır. Çox belə deyək qiymətli, daha çox xərc tələb edən bir prosesə çevriləcəkdir. Ona görə də biz bərpa layihələrini həyata keçirməmişdən əvvəl düşünməliyik ki, biz ərazinin dəyərlərinə hansı dərəcədə
hansı səviyyədə deməli ziyan dəyibdir və bu ziyanın qarşısı necə alına bilər gələcəkdə. Abşeron göllərindən danışarkən mən burada bərk tullantılar məsələsində hökmən önə çəkmək istəyirəm. Və təsəvvür edək ki, biz gözəl bir yerə gedirik, bir meşəlik əraziyə və orada bərk tullantılarının qalaqlarını görürük. Həmin an, həmin ərazi bizim gözümüzdən düşür. Artıq o heç bir dəyərə malik deyil. Nə turizm baxımından, nə estetik baxımından, nə iqtisadi baxımdan orada heç bir dəyərdən söhbət gedə bilməz. Ona görə də ətraf mühitin qorunmasında idarəetmə və dayanıqlılıq çox vacib bir şərt kimi önə çıxır. Dayanıqlılıq nədir? Dayanıqlı istifadə o istifadədir ki, biz resurs mənbəyini tükəndirmirik. Onu gələcək nəsillər üçün də saxlayırıq. Məsələn, bizdən 100 il əvvəl yaşayanlar Xocəsən gölündən balıq tutub yeyə bildilər. Amma bugün biz o istifadədən məhrum olmuşuq. Bunun səbəbi nədən ibarətdir? Bunun səbəbi nədir? Çünki dayanıqlılıq prinsipi qorunmayıbdır. Biz dayanıqlılığa əməl etdikcə təbiət özünü bərpa edib, özünü qoruyacaqdır. Əgər bir göl, çirkli bir göl uzun müddət ərzində sadəcə çirkləndirilməsə, ekosistem burada bərpa olunacaq və əvvəlki dəyərlər öz-özünə qayıdacaqdır. Bu əsas deməli məsələlərdən biridir. Bayaq mən hasarlamadan danışdım, dənizin çirklənməsindən danışdıq, bərk tullantıların atılmasından danışdıq. Bizim ötən il çox maraqlı bir araşdırmamız oldu. Abşeron yarımadası yerli əhalisi və Xəzər dənizi arasında hansı əlaqələr mövcuddur? Biz sorğu keçirdik və məlum oldu ki, 100 il bundan qabaq olan bağlar, 100 il bundan qabaq olan əlaqələr artıq itirilibdir. Yəni dəniz sahilində yaşayan insan dənizlə heç bir bağlılığa malik deyil. Biz onların məşğuliyyətini soruşanda, məsələn, 5 nəfərdən ən azı ikisi, üçü deyirdi ki, mənim babam balıqçı olubdu. Və yaxud biz bu dənizin sahilində oynayırdıq. Elə bu yaxınlarda bir nəfəri gördüm, o çox pis olub, məsələn, Buzovnada yaşayır, Buzovna sahillərində qayalıqlar var. Deyir, mənim uşaqlığımın keçdiyi yerdir. İndi həmin ərazi tədricən zəbt olunmağa başlayıbdır. Yəni, mən aldığım məmnunluq hissini, mən keçirdiyim məmnunluq hissini artıq mənim övladlarım keçirə bilməyəcək. Çünki həmin ərazi yoxdur, həmin ərazi tutulubdur. Bax, əlaqə budur. Təbiətlə insan arasında əlaqə budur. Bizim Azərbaycan əhalisi olaraq Xəzər dənizi ilə bizim aramızda çox zəif əlaqələr var. Əslində yoxdur. Xəzər dənizi bizim üçün yalnız bir neft mənbəyinə çevrilibdir. 100 il bundan qabaq olan, 50 il bundan qabaq olan balıq resursları tədricən tükənibdir. Böyük bir göl və onun ətrafındakı 5 ölkənin bütün çirkab suları demək olar ki, 150-200 il boyunca Xəzər dənizinə axıbdır. Əvvəllər bu mümkün deyildi. Yəni, bu qədər iri şəhərlər yox idi. Təsəvvür edin ki, Moskva kimi bir şəhər Xəzər dənizinin hövzəsində yerləşir. Yəni, əgər Moskva və Volqa boyu şəhərlərin suları təmizlənmirsə, bu Xəzər dənizinə gəlib çıxacaq. Tbilisi şəhəri heç bir təmizləmə keçmədən öz tullantılarını Kür çayına axıdır və o da Xəzər dənizinə gəlib çatır. Nəticə nə oldu? Bizim bir hesablama var. 1960-cı illərdə Xəzər dənizində tutulan balığı biz bugünkü qiymətlərlə hesabladıq və onu 300 ilə vurduq. Əgər 60-cı illərdə tutulan balığın miqdarında biz indi də balıq tutsaydıq və 300 il sonra da balıq tutsaydıq, bu neftdən gələn gəliri dəfələrlə üstələnmiş olardı. Və bu çox maraqlı bir yanaşma. Bu dayanıqlılıq yanaşmasıdır. İndi Xəzər dənizi geriyə çəkilir, öz sahəsini getdikcə azaldır, dəniz çirklidir, neft tükənəcək, amma balıqlar heç vaxt olmayacaq. Və bu bərpa prosesləri bizim üçün çox böyük xərclər tələb edəcək. İqtisadiyyatda belə bir termin var. Tragedy of the commons. Common burada heç kimə aid olmayan bir şey kimi nəzərdən keçirilə bilər. Yəni, sahibi olmayan bir şey. Bir göl təsəvvür edək, o göldə balıqlar yaşayır və hər kəsə də icazə verilib ki, istədiyi qədər balıq tutsun. Bu zaman
ətraf ərazilərdə yaşayan insanlar mümkün qədər çox balıq tutmaq istəyəcək. Niyə? Çünki onlar başa düşürlər ki, müəyyən müddətdən sonra balıq tükənəcəkdir. Bu, dayanıqlılığa zərbə vuran əsas faktordur. Məhz bunun qarşısını almaq lazımdır. Yəni, bizdə sahiblik prinsipi çox yüksək tutulmalıdır. Sahiblik deyəndə mən özəl sahibliyi nəzərdə tutmuram. Bu icma sahibliyi ola bilər, bu milli sahibliyi ola bilər. Yəni, biz öz resurslarımızı sahiblik baxımından qorumalıyıq. Məsələn, əgər o göldə təxminən 1000 dənə balıq yaşayırsa, biz hesablamalıyıq ki, il ərzində buradan nə qədər balıq tuta bilərik. Və 50 balıq buradan götürmək mümkündür. Daha çox götürmək mümkün deyil. Çünki balığın mənbəyi tükənə bilər. Bu, əsas faktorlardan biridir ki, dayanıqlılığı təmin etsin. Mən bayaq qeyd etdiyim ki, ekosistemlər özlərini bərpa etmək xüsusiyyətlərinə malikdirlər. Əgər Xəzər dənizinə axıdılan çirkəb suları 5 ölkə tərəfindən tamamilə dayandırılsa, brakonyer balıqçılığın tam qarşısı alınsa, çirklənmə dayandırılsa, Xəzər dənizi tədricən özünü bərpa edər. Sahil idarə etməsinə gəlincə isə, sahil ərazilərdə olan tikililər hökmən sökülməlidir. Yəni, biz o villaların qiyməti nə qədər baha olur olsun, açıq dənizin qiymətini, açıq sahilin qiymətini heç vaxt verə bilməyəcək. Bu, əsas deməli şərtlərdən biridir. Biz dayanıqlılığa fikir verməliyik. Resurslardan istifadə edərkən biz unutmamalıyıq ki, bu resurslar həm də gələcək nəsillərə məxsusdur. Xocasən gölünü yadımıza salmalıyıq. 60-cı illərdə Xəzər dənizində tutulan nərə balıqlarının miqdarını yadımıza salmalıyıq. Biz nə qədər qiymətli sərvətləri itirmişik. Amma yenə də sərvətlərimiz çoxdur. Buna görə də bundan sonra əlimizdə olan sərvətləri mümkün qədər qorumalı və dayanıqlı istifadəsinə nail olmalıyıq. Artıq sıradan çıxmış sərvətləri isə biz bərpa layihələri vasitəsilə tədricən, gec də olsa, nə qədər bahalı da olsa geriyə qaytara bilərik. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.